Salam əziz tələbələr, mən EFSİ Akademinin informatika müəllimi Nərmin Musayeva. Yenə bir sınaq zahı ilə qarşınızdayam. Bugün sizlərə 16 oktyabr tarixində EFSİ Akademidə keçirilən sınağın informatika suallarının izahını verəcəm. Odur ki, vaxt itirmədən keçək suallarımızın izahına. Başlayaq 26-cı sualdan. Aşağıdakılardan hansı kompüterin periferiya qurğusu deyil? Kompüterin periferiya qurğusu dedikdə giriş-çıxış qurğuları nəzərdə tutulur. Biz də indi variantlara baxaq. Deməli, A variantında printer. Printer kompüterdə olan informasiyanın kağız üzərində çap olması üçün istifadə olunan çıxış qurğusudur. Yəni, periferiya qurğusudur. Deməli, cavabımız A deyil. B variantında skaner. Skaner qrafiki informasiyanın kompüterə daxil edilməsi üçün istifadə olunan daxil etmə qurğusudur. Deməli, cavabımız B-də deyil. C variantı mikrofon. Mikrofon isə səs informasiyasını kompüterə daxil etmək üçün istifadə olunan daxil etmə qurğusudur. Bu da deyil. Y variantında plotterdə printer kimi çap etmə qurğusudur, xaric etmə qurğusudur və prosesor. Prosesor CPU da adlanır, kompüterin beyni hesab olunur, kompüterdəki əsas məntiqi hesab əməliyyatları, həmçinin idarə etmə prosesor vasitəsilə həyata keçirilir və kompüter prosesor olmadan işləyə bilməz. Keçək 27-ci sualımıza. Hansı yazılışlar yanlışdır? Baxaq. Deməli, birincidə ilk olaraq biz indekslərə diqqət eləməliyik ki, görək hansı say sistemindədir. Birincidə burada 2 yazılıb. Deməli, ikili say sistemində verilib. Siz bilirsiniz ki, ikili say sistemi 0 və 1-lərdən ibarətdir. 2 dənə rəqəmdən ibarətdir. Amma burada 2 də yazılıb. Deməli, bu yanlışdır. İkili say sistemində 2 yoxdur. Baxaq ikinciyə. 16-lıq say sistemi. 16-lıq say sistemində 1 də var, 6 da var, A da var. Deməli, burada yanlış nəsə yoxdur. İkinci düzgündür. Baxaq üçüncüyə. Üçüncü onluq say sistemində verilib və 1 və 0-lardan ibarətdir. Onluq say sistemində də 0 və 1 rəqəmləri var. Hətta bu 1 milyon 100 min 101 deməkdir və onluq say sistemində belə rəqəm var. Yəni, yanlışlıq yoxdur, düzgündür. Baxaq dördüncüyə. Dördüncü yenə 16-lıq say sistemidir və burada G hərfi verilib gördüyünüz kimi. Amma biz bilirik ki, 16-lıq say sistemində G hərfi yoxdur, F-ə qədərdir. Deməli, bu da yanlışdır. Beşincidə isə 587 onluq say sistemində burada hər hansısa bir yanlışlıq yoxdur, doğrudur. Deməli, bizim sualımızın cavabı isə olacaq yanlış olanlar, yəni 1 və 4. Bu da olacaq hansı variant? Y variantı. İşarələyək. Keçək 28-ci suala. Aşağıdakılardan biri informasiya prosesi hesab olunmur. İnformasiya prosesləri hansılar idi? İnformasiyanın qəbul olunması, informasiyanın emalı, saxlanması və ötürülməsi. C variantında yazılmış informasiyanın adekvatlığı isə informasiyanın xassəsi idi. Hansı xassəsi idi? İnformasiyanın məqsəd və vəzifələrinə uyğun olması xassəsi adekvatlıq adlanır. Bu sualın da düzgün cavabı C. Keçək 29-cu suala. 29-cu sual. Aha. Deməli, ASCII cədvəlindən bir hissə verilib və Y simvolunun ikilik kodunu bizdən soruşur. Gördüyünüz kimi 0 ASCII-də 48-lə işarə olunur, 1 49-lə, A 65-lə bu şəkildə davam edir. Biz bu cədvələ diqqətlə baxsaq. Əgər A 65-dirsə, B 66-dırsa, məntiq olaraq C də olacaq 67, D olacaq 68 və Y də olacaq 69. Bizdən də Y simvolunun ikilik kodunu soruşur. İkilik kodunu soruşur. Ona görə də 69-u biz keçək ikili say sisteminə. Bu sual fərqli də qoyula bilər. Sizdən 16-lıq kod da soruşula bilər, 10-luq da soruşula bilər. Bu hissəyə diqqət etmək lazımdır. Hal-hazırda bizdən ikilik soruşur deyə biz 69-u keçək ikili say sisteminə. Burada bir kənardan yazaq. 2-yə bölmə üsulu ilə keçək.
68 qalıq 1 34-ü 2-yə böləndə 17 qalıq 0 17-ni 2-yə bölək 8 qalıq 1 8-i 2-yə böləndə 4 və qalıq 0 4-ü 2-yə böləndə 2 qalıq 0 və nəhayət 2-ni 2-yə böləndə 1 və qalıq 0. Deməli cavabımız olacaq 1 0 0 1 0 1. Bu da hansı variantı uyğun gəlir? S variantına uyğun gəlir. Cavabımız S variantı. Keçək 30-cu suala. Ana plata üzərində yerləşən yaddaş qurğularını seçin. Burada sualı əgər sona qədər oxumusunuzsa, bu suala düzgün cavab vermişsinizdir. Çünki ana plata üzərində yerləşən yaddaş qurğularını soruşur bizdən. Gəlin ki, olaraq cavabların içərisindən yaddaş qurğusu olmayanları çıxaraq. Baxaq, prosesor yaddaş qurğusu deyil. Prosesoru sildim. Bir də burada qida bloku yaddaş qurğusu deyil, qalanların hər biri yaddaş qurğusudur. Cavablardan da çıxaq bunu bizim üçün rahat olsun. 1 və 5-i çıxıram. Aha, yerdəkilərin hər biri yaddaş qurğusudur. İndi isə bizə lazımdır ana plata üzərində yerləşən yaddaş qurğuları. Ana plata üzərində hansı yaddaş qurğuları yerləşirdi? RAM, ROM, keş yaddaş və KMOS yerləşirdi. Sərt disk ana plata üzərində yerləşmir. CD ana plat üzərində yerləşmir. Ana plat üzərində yerləşənlər əməli yaddaş və daimi yaddaş, yəni RAM və ROM. Deməli, cavab 3-4, yəni hansı variant? Y variantı. Keçək 31-ci sualımıza. 1024 simbolu əlifba ilə yığılmış mətin 3072 simboldan ibarətdir. 32 belə mətin yaddaşda nə qədər yer tutar? 1024 simbolu əlifba ilə yığılmış mətində bir simbol nə qədər yer tutur? Biz əlifbanın simvolların sayını 2 üstünə gətiririk. 1024 bərabərdir 2 üstü 10. Olduğuna görə bu əlifbada hər bir simvol 10 bit yer tutacaq. Hər bir simvol 10 bit yer tutursa və burada 3072 simvol varsa, biz elə 3072-ni vuraq 10 bitə və bir də 32 belə mətn olduğu deyilir. Bir də 32-yə vuraq. İndi bunun nə qədər yer tutduğunu hesablayaq. 3072-ni mən yazsam, buradan geri eləməyə çalışım. Yuxarını siləyib buradan yazaq. Hı-hı. 3072-ni mən yazdım 3 vurulsun 1024 kimi. Vurulsun 10, vurulsun 32, amma bitləndi. Biz də bunu kilobayta keçək. Bitdən də kilobayta keçmək üçün 2 üstü 13-ə bölməliyik. Bərabərdir. 3 vurulsun 1024-ü mən 2 üstü 10 kimi yazıram. Vurulsun 10, vurulsun 32-ni də 2 üstü 5 kimi yazıram. Bölünsün 2 üstü 13. Bərabərdir. Burada bunları ixtisar eləsəm, burada qalacaq 2 üstü 3, bunları da ixtisar eləsəm, qalacaq 2 üstü 2. Deməli, 3 vurulsun 10, vurulsun 2 üstü 2. O da bərabərdir. 30 vurulsun 4, 120 kilobayt. Deməli, cavabımız 120 kilobayt. Görə hansı varianta uyğun gəlir? 120 kilobayt. Y variantı. Keçək 32-ci sualımıza. Uyğunluğu müəyyən edin. Alqoritmin xassələri. Bu sual alqoritmin xassələri ilə bağlı bir sualdır. İlk olaraq, alqoritmin müəyyənlik xassəsi. Alqoritmin müəyyənlik xassəsi nəzərdə tutur ki, alqoritmdəki hər bir mərhələnin məzmunu və mərhələlərin yerinə yetirmə ardıcılığı müəyyən olmalıdır. Başqa sözlə, alqoritmin hər bir addımı dəqiq və bir mənalı olmalıdır. Yəni, 1-ə, B. Alqoritmin kütləvilik xassəsi. Alqoritmin kütləvilik xassəsində isə deyilir ki, alqoritm elə təsvir olunmalıdır ki, ona hamı istifadə edə bilsin və bir də alqoritm konkret məsələlərin həlli üçün deyil, eyni sinifdən olan bütün məsələlərin həlli üçün yararlı olmalıdır. F və S.
Üçüncüdə alqoritmin diskretlik xassəsi. Alqoritm ayrı-ayrı addımlardan təşkil olmalıdır. D. Alqoritmin nəticəvilik xassəsi isə alqoritm müəyyən nəticə ilə başa çatmalıdır və alqoritm sonlu sayda addımlar arzulan ibarət olmalıdır. Yəni 1B, 2CF, 3D və 4YA. Bu da olacaq B variantı. Buraları təmizləyək, keçək digər sualımıza. Kompüterin Neyman arxitekturasının mərkəzi hissəsinə aid olanları seçin. Deməli, biz bilirik ki, Neyman arxitekturalı kompüterlər iki hissədən ibarətdir. Mərkəzi hissə və periferiya hissəsi. Mərkəzi hissə və periferiya hissəsi. Buradan yazım göstərim. Mərkəzi hissə və periferiya hissəsi. Bunlar da öz aralarında sistem interfeysi vasitəsilə əlaqələnirlər. Bura yazaq mərkəzi. Burada yazaq periferiya hissəsi. Mərkəzi hissə mikroprosesor və daxili yaddaş qurğusundan ibarətdir. Yəni CPU və daxili yaddaş qurğularından ibarətdir. Daxili yaddaş qurğusu. CPU-nun da daxilində hesab məntiq qurğusu və idarəetmə qurğusu yerləşir. Daxili yaddaş qurğularının da tərkibində təbii ki RAM və ROM. RAM. Görsən məsələdə yazdıq. Periferiya hissəsində isə xarici yaddaş qurğuları, daxil etmə xarici etmə qurğuları və idarə pultu yerləşir. Xarici yaddaş qurğuları, daxil etmə xarici etmə qurğuları və idarə pultu yerləşir. Bizdən də mərkəzi hissəni soruşurdu. Mərkəzi hissə sualının başlanğıcı digər tərəfdə qalıb. Mərkəzi hissəyə dedi ki, daxil yaddaş qurğuları, yəni birinci, daha sonra idarəetmə qurğusu, yəni 4, 1, 4 və hesab məntiq qurğusu 5, 1, 4, 5 artı, yəni G variantı. Keçək 34-cü sualımıza. Aşağıdakı ifadənin qiymətini baytla hesablayın. Bizdən baytla soruşduğu üçün biz bunların hamısını gəlin bayta keçək. 1 kilobaytın yerinə biz yazaq 1024 bayt. Düzmü? 1 kilobayt 210 baytdır, o da 1024 baytdır. Üstə gəlsin elə 32 bayt. Üstə gəlsin 64 bit neçə baytdır? Bitdən bayta keçmək üçün 8-ə bölmək lazımdır. 64-ü də 8-ə böləndə 8 bayt qalır. Çıxılsın 0.5. 0.5 nə deməkdir? 10-da 5 deməkdir. Bu da 5-ə ixtisar gedəndə 2-də 1 deməkdir. Yəni yarısı deməkdir. 0.5-in yerinə 2-də 1 yazıram. Vurulsun kilobaytın da yerinə yenə 1024 yazıram. Bərabərdir. 1024-ün üstünə 32 gələndə 1056, üstünə 8 gələndə 1064, üstə gəlsin 1024-ü 2-yə böləndə 512, üstə gəl deyil, çıxmadı. Aha, 1064 çıxılsın 512-də eləyir neçə? 552 bayt, yəni Y variantı. Keçək 35-ci sualımıza. Qabarit ölçülərinə və məhsuldarlığına görə kompüter siniflərinə aid olanları müəyyən edin. Qabarit ölçülərinə və məhsuldarlığına görə kompüterlər hansı siniflərə bölünür? Çox böyük kompüterlər və ya super kompüterlər, böyük kompüterlər və ya mainframe-lər, orta kompüterlər, kiçik mini kompüterlər və mikro kompüterlər. Bizim isə burada cavabımız olacaq 1, 2, 4, yəni A variantı. Keçək növbəti sualımıza. Bu ədədi kiçik say sistemindən onluq say sisteminə keçmək tələb olunur. Gəlin keçək. 1, 0, 0, 1, 1, 0, 1 kiçik say sistemində. Kiçik say sistemindən onluq say sisteminə keçmək üçün nə etmək lazım idi? Soldan sağa doğru sıfırdan başlayaraq nömrəliyirik.
0, 1, 2, 3, 4, 5 ve 6. Daha sonra burada duran ədədimiz, yəni 1, vurulsun. Say sisteminin əsası, yəni 2, üstündə 6. Ədədin üstündə yazdığımız ədəd. Üstə gəlsin. Növbəti ədədimiz 0, vurulsun 2 üstü 5. Eyni qaydada davam edirik. 0 vurulsun 2 üstü 4. Üstə gəlsin 1 vurulsun 2 üstü 3. Üstə gəlsin 1 vurulsun 2 üstü 2. Üstə gəlsin 0 vurulsun 2 üstü 1. Və üstə gəlsin 1 vurulsun 2 üstü 0. Bu da bərabərdir. Hara yerləşdirim? Aşağıdan yazaq. Deməli 1 vurulsun 2 üstü 6 eləyəcək 64. Üstə gəlsin 0 vurulsun 2 üstü 5 elə 0-dır. Yazmıram. 0 vurulsun 2 üstü 4 yenə də 0-dır. 1 vurulsun 2 üstü 3. 1 vurulsun 8. Bu da eləyir 8. Üstə gəlsin 1 vurulsun 2 üstü 2. Yəni 1 vurulsun 4. Bu da 4. Üstə gəlsin 0 vurulsun 2 üstü 1 0-dır. Üstə gəlsin 1 vurulsun 2 üstü 0. 2 üstü 0 1 eləyir. 1 vurulsun 1 də elə 1 eləyir. Bu da bərabərdir. 72, 76, 77. Sualımızın düzgün cavab variantı 72 B. Keçək 37-ci sualımıza. Prosesora müraciəti gücləndirmək üçün istifadə olunan yaddaş hansıdır? Prosesora müraciəti gücləndirmək üçün, sürətləndirmək üçün istifadə olunur cache yaddaşdan. Yəni D variantı. Digər əvvəlki sınağımızda var idi ki, informasiya harda emal olunur? İnformasiya prosesorun registr yaddaşında emal olunur. Amma prosesora müraciəti sürətləndirmək üçün cache yaddaşdan istifadə olunur. Keçək 38-ci sualımıza. 1011 ədədi yaddaşda nə qədər yer tutar? Burada əgər indeksə fikir vermişsinizsə, bu ədəd onluq say sistemində verilib. Onluq say sistemində verilmiş ədədin nə qədər yer tutduğunu tapmaq üçün ondan böyük olan, ona yaxın olan, ən yaxın olan iki üstü ədədi müəyyən etmək lazımdır. 1011-ə yaxın olan, ən yaxın olan və 1011-dən də böyük olan nə var? 1024 var. 1024-ün də yerinə biz 2 üstü 10 yazsaq, deməli 1011 ədədi 10 bit yer tutar. Yəni C variantı. Keçək 39-cu suala. Onluq say sistemində verilmiş rəqəmlərin müxtəlif ən böyük rəqəmli ədədlə ən kiçik rəqəmli ədədin fərqi ikili say sistemində necə təsvir olunur? Onluq say sistemində verilmiş rəqəmlərin müxtəlif ən böyük ədədi tapaq ilk olaraq. Əgər burada rəqəmlərin müxtəlif sözü verilməsəydi, onda onluq say sistemindəki ən böyük rəqəmli ədəd 99 olardı. Amma 99-un rəqəmləri eynidir, yəni ikisi də 9-dur. Amma bizdən soruşur ki, rəqəmlərin müxtəlif olan hansıdır? Rəqəmlərin müxtəlif olan 99-dan kiçik 98 var. Deməli, ən böyük rəqəmləri müxtəlif iki rəqəmli ədəd 98-dir. Baxaq. Bəs ən kiçik rəqəmli ədəd hansıdır? Ən kiçik rəqəmli ədəd də 10-dur. İndi bunların fərqini tapaq. 98 çıxsın 10, bərabərdir 88 və bunu ikili say sisteminə çevirək. 88-i ikili say sisteminə çevirmək üçün sürətli bir şəkildə çevirəcəm. 0 bölürük 22, 0 yenə 2-yə bölürük. Qalıq 0, 2-yə bölürük 5, qalıq 1, 2-yə bölək 2, qalıq 1 və nəhayət qalıq 0. Deməli cavabımız 1, 0, 1, 1, 0, 0, 0. Deyəsən 0 artıq dedim. Deməli cavabımız hansı olacaq? Olacaq B variantı. Keçək 40-cı suala. Hansı doğrudur? İkinci nəsil EM-lərin element bazası elektron lampalardır. İkinci nəsil EM-lərin element bazası elektron lampalar yox, yarım keçici diodlar, tranzistorlardır. Yəni, bu yanlışdır. Kompüterlər ölçülərinə görə nəsillərə bölünür. Xeyr, kompüter ölçülərinə görə yox, element bazalarına görə nəsillərə bölünür. B variantı da yanlışdır.
Daimi yaddaş enerjidən asılıdır. Daimi yaddaş ROM-dur. ROM da enerjidən asılı deyil. İnformasiya emal olunduğu müddətdə əməli yaddaşda yerləşir. Bəli, informasiya emal olunduğu müddətdə RAM-da yerləşir müvəqqəti olaraq və kompüter elektrik enerjisindən ayrıldıqda RAM-dakı məlumatlar silinir. Deməli, D variantı doğrudur. Keçək 41-ci sualımıza. Bu bərabərlik X-in hansı qiymətində doğrudur? Görək bu sualın həllini hardan yazaq? Aşağıdan yazaq bir yerlərdən. Aha, buradan yazaq. Deməli, ilk olaraq biz 34 ədədini keçək onluq say sisteminə. 34 biraz aşağıdan yazaq, yerləşsin. Yazaq 34 x nömrəliyək. Bərabərdir 3 vurulsun x üstü 1, üstə gəlsin 4 vurulsun x üstü 0. 3 vurulsun x 3x üstə gəlsin x üstü 0 da 1 eləyir. 4 vurulsun 1 də elə 4 eləyir. Bu belə. İndi sağ tərəfi də keçirək. Sağ tərəfdə nə idi? 41 altılıqda. Bunu da keçirək onluq say sisteminə. Nömrəliyək. 4 vurulsun 6 üstü 1. Üstə gəlsin 1 vurulsun 6 üstü 0. Bərabərdir. 4 vurulsun 6 24. Üstə gəlsin 6 üstü 0 da 1-dir. 1 vurulsun 1, 1 eləyəcək. Bərabərdir 25. İndi isə bunları bir-birinə bərabər eləyək. Yəni 3x üstə gəlsin 4 bərabərdir 25. 3x bərabərdir 25 çıxsın 4. 3x bərabərdir 21. X də bərabərdir 7. Deməli, X-in 7 qiymətində bu bərabərlik doğrudur. Cavabımız A variantı. Buraları təmizləyə keçək 42-ci sualımıza. Alqoritm adlandırmaq olar. Bayaq biz alqoritmin xassələrini deyəndə qeyd etdik ki, alqoritm müəyyən sayda addımdan sonra bizə nəticə verməlidir. Yəni, bir nəticəsi olmalıdır sonlu sayda addımdan sonra. Burada isə variantların heç biri bizə hər hansı bir nəticəni vermir. Sadəcə C variantı bizə nəticə verir. Məsələn, bunun alqoritmi necə olar? Tutaq ki, kartı bankomata daxil edin, daha sonra kodunuzu daxil edin, daha sonra 3-cü addımda çıxartmaq istədiyiniz məbləği daxil edin və 4-cü addımda pulu götürün. Bu cür bir alqoritm olacaq və sonda bizə nəticə verəcək. Deməli, cavabımız C variantı. Keçək 43-cü sualımıza. 2 səhifəli informasiya yaddaşda 258 bayt yer tutur. Birinci səhifədəki informasiyanın həcmi ikincidən 2 dəfə çoxdur. Birinci səhifədə nə qədər simvol var? Belə yazaq. Bu bizim birinci səhifə, bu da ikinci səhifə. İkinci səhifədə x olsun. Birinci səhifədə bundan 2 dəfə çoxdur. Yəni, 2 vurulsun x-dir. Və cəmi 258-dir. Yəni, 2x üstə gəlsin x bərabərdir 258-dir. 3x bərabərdir 258. X də bərabərdir 258 bölünsün 3. O da bərabərdir 86. Amma bizim tapdığımız x-in qiymətidir. Yəni ikinci səhifədir. Amma bizdən nəyi soruşur? Birinci səhifəni soruşur. Birinci səhifə isə 2 vurulsun 2-dir. Yəni 2 vurulsun 86. Bu da bərabərdir 172-yə. Deməli, cavabımız 172 D variantı. Keçək 44-cü suala. İkinci nəsil EHM-lər haqqında doğru fikirləri müəyyən edin. Mətn tipli informasiyanın emalı mümkün olmuşdur. Bəli, bu ikinci nəslə aiddir. Fərdi kompüterlərin kütləvi istehsalına bu nəsildən başlanılmışdır. Fərdi kompüterlərin kütləvi istehsalına 4-cü nəsildən başlanmışdır və bu 2-ci nəsilə aid deyil. Element bazası inteqral sxemlər olmuşdur. İnteqral sxemlər olub 3-cü nəsildə, 2-ci nəsildə yox. 4-cü, xarici yaddaş qurusu kimi maqnit netlərindən istifadə olunmuşdur. Bəli, 2-ci nəsildə maqnit netlərindən istifadə olunmuşdur. İlk dəfə monitor və klaviaturadan istifadə olunmuşdur. Bu isə 3-cü nəsilə aiddir.
2'ye ait deyil. Deməli cavabımız olacaq 1, 4, yəni A variantı. Keçək 45-ci suala. Aşağıdakılardan hansı alqoritmin determiniklik xassəsidir? Alqoritmin determiniklik xassəsi müəyyənlik xassəsinin bir digər adı da determiniklik xassəsidir. Bayaq da qeyd etdik ki, alqoritmin hər bir addımı dəqiq və bir qiymətli təyin olmalıdır. Yəni D variantı. Keçək açıq suallara 46-cı sualımıza. Skaner 1 saniyədə kompüterə 4 kilobayt informasiya daxil edir. Əgər hər bir səhifədə 48 sətir və hər sətirdə isə 128 simvol olarsa, skaner 10 dəqiqəyə kompüterə neçə səhifə daxil edər? İlk olaraq məsələyə belə başlayaq. Tapaq görək, skaner 10 dəqiqəyə nə qədər, hansı həcmdə informasiya daxil edəcək? Belə bir tənasib quraq. 1 saniyə 4 kilobayt informasiya daxil edirsə, 10 dəqiqə, 10 dəqiqədə nədir? 10 dəqiqə neçə saniyədir? 600 saniyədir. 1 saniyə 4 kilobayt eləyirsə, 600 saniyə x daxil edər. X də bərabərdir 600 vurulsun 4, o da bərabərdir 2400 kilobayt. Deməli, 10 dəqiqəyə kompüterə 2400 kilobayt informasiya daxil olacaq. Digər tərəfdən bizim həcmimizin düsturu var idi. Həcm bərabərdir nə idi? Sətir, aşağıdan yazın. Həcm bərabər idi, həcm. Sətir sayı, vurulsun simvol, vurulsun səhifə sayı. Səhifə. Bizim həcmimiz 2400 kilobayt idi. Yazaq 2400. Bərabərdir. Sətir sayı neçədir? 48. Vurulsun. Simvol sayı neçədir? 128. Vurulsun. Səhifə sayını bilmirik. X. İndi bu tənliyi həll eləyək. X bərabərdir 2400 kilobayt. Bölünsün 48, vurulsun 128. Bərabərdir. Bərabərdir. Buradan yazaq. 2400 vurulsun. Kilobaytın yerinə 1024 yazın. 48 vurulsun 128. 1024-ü 128-ə böləndə düşəcək 8 dəfə. Buraya yazaq 8. 48-dən 8 ixtisarət gedəcək, qalacaq 6. 2400-də 6-ya böləndə alınacaq 400. Deməli, sualımızın düzgün cavabı 400. Buraları silək, keçək 47-ci sualımıza. Monitorun əsas xarakteristikalarını seçin. Monitorun əsas xarakteristikaları müşahidə bucağı, yəni 1. Rəng imkanları printerin əsas xarakteristikası idi, monitorun yox. Matrisin tipi, təzadlıq dərəcəsi. Əməliyyat prinsipi yenə printerin əsas xarakteristikaları idi. Piksellərin əks olunma vaxtı monitorun idi. İşçi gəlini isə mikroprosesorun əsas xarakteristikası idi. Deməli, cavabımız 1, 3, 4 və 6. Keçək 48-ci sualı. 564 ədədini 16-lıq say sisteminə səhifələr getdi. 16-lıq say sisteminə çevirin. Çevirək. 10-lıq say sistemindəki bir ədədi 16-lıq say sistemində çevirmək üçün bilirik ki, 16-ya bölmək lazımdır və qalıqları qeyd etmək lazımdır. 564 ədədini 16-ya bölək. Düşəcək burada 35. Və burada 560 olacaq. Qalıq 4. Sonra 35-i biz yenidən 16-ya bölürük. 2. 32 qalıq 3. Deməli, cavabımız 234. Keçək 49-cu suala. Zərbsiz printerlərin növlərini seçin.
Printerler bilirsiniz ki iki yere ayrılır, zərbli və zərbsiz. Zərbsiz printerlerin özünün də növləri var. Hansılardır? Termiki, şırnaqlı və lazer. Yəni 1, 3, 5. Zərbli printerlerin növləri isə literli və matrisliydir. Zərbə vuraraq, kağıza zərbə vuraraq çap elədiyi üçün belə adlanırdı. Keçək sonuncu sualımıza, yəni 50-ci suala. Deməli, giriş, çıxış və yaddaş qurğularını uyğunlaşdırmalıyıq. Giriş qurğuları hansılardır? Mouse skaner, yəni B. Çıxış qurğuları hansılardır? Printer plotter, yəni A. Mouse skaner də giriş qurğusudur, dedik. Klaviatura mikrofon. Yaddaş qurğuları isə CD, DVD və streamer. Cavabımız olacaq bu şəkildə. Beləliklə, informatika suallarımızın izahının sonuna gəldik. Hər birinizə uğurlar arzu edirəm. Ümid edirəm ki, sınav nəticələriniz yaxşıdır. Yaxşı olmasa belə qətiyyən narahat olmayın. Bu sınaqlar sizlərin zəif nöqtələrinizi müəyyən etmək üçün, səhvlərinizi bilmək üçündür. Ona görə də maksimum dərəcədə motivasiyalı oluruq. Növbəti sınaqlarda, növbəti izahlarda görüşənədək. Hələlik!